Əmək pensiyalarının indeksləşdirilməsində yol verilən ayrı seçkilik aradan qaldırılır. Bu, əmək pensiyaları haqqında qanuna təklif olunan dəyişikliklər sayəsində mümkün olacaq. Qazetas xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin sektor müdürü Aynurə Zamanova qeyd edib ki, bütün növ əmək pensiyaları hər ilin əvvəlində vahid qaydada indeksasiya edilərək artırılacaq. Digər bir dəyişiklik isə Prezidentin ötən ilki sərəncamı ilə pensiyalara 200 manatlıq əlavələrində ümumi pensiya məbləğinə daxil edilərək bir ya indeksasiya olunub artılması ilə bağlıdır. Genelliği üçün pensiyalardan artımı bu il ərzində qeydə alınmış orta aylıq əmək haqqının artım faizi ilə müəyyənləşəcək. Orta aylıq əmək haqqının artım faizi isə Dövlət Statistika Komitəsi tərəfindən müəyyənləşdiriləcək. Bundan başqa təkliflər Milli Məclis tərəfindən təsdiq edilsə, qulluq stajına görə pensiya alan şəxslərin təqaüdləri də hər il orta illik əmək haqqının artım faizinə görə indeksləşdiriləcək. Yeni dəyişikliklər təklifi bu sahədə inzibatçılığın yüngülləşdirilməsinə və əmək haqqı artımı ilə bağlı hər hansı məlumat təqdim etmə öhdəliyinin aradan qalxmasına imkan verəcək.